soruşuruq, nə baş verir? Gerçəkdən də Volkovun dediyi kimi dəhliz ora mı gedib? Mən yenə də deyirəm, bütün o anlayışların hamısını qəbul edirəm. Mən, yəni, biz mərhələ-mərhələ gedəcəyik, müəyyən mərhələlər var, durumumuz ağırdır, ipin üstündə gedirik, amma biz bunu soruşmalıyıq. Biz jurnalistlər, biz ictimai xadimlər, biz danışan olsa siyasi xadimlər, biz bunu soruşmalıyıq. Biz deməliyik ki, Şuşaya gedəndə mənim borcumun olub olmamasının nə dəxli var? Mənim məhkumluğumun olub olmamasının nə dəxli var? Nə əlaqəsi var? Bu qadağanı kim gətirir? Bu millətin beyninlə kim oynayır? Hansı siraqəddin sifətli adamlar oynayır? Soruşa bilməliyik mi? Soruşmalıyıq. Məncə soruşmalıyıq. Fövqəladə Hallar Nazirliyində nə baş verir? Baş verən odur ki, bugün oxudum ki, o qızlar hamısı qaçıb gedib Türkiyə. Sizə zaten bir şey eləyən var idi ki. Və o qaçıb gedənin arasında məxfi şöbədə işləyənlər varmı? Mən ona rahat edeyim. Özünlə nə yaparırdı, nəyi bilirdi? Zaten Fövqəladə Hallar Nazirliyinin sistemi nə bərbatdır, nə məxfiliyi olacaq onun? Ən müxtəlif informasiyalar gəlir, cavab yox. O Zaur deyilən Mirzəyev də mayor olmalıymış, əziz tanışaçılar, polkovnik olub. Mayor olmalıymış, polkovnik olub. İndi tutub aparıb salıblar qoduqluğa. Qızlar da hamısı qaçıb gedib. Orada işləyənlər adamların da hamısı oradan, nə bilim, istifa verib, aralanıb gedib, talihlər sönüb. Siz niyə işinizi düzgün qurmursunuz? Niyə işinizi düzgün qura bilmirsiniz? Və oradan da Kemaləddin Heydarovun adamları zənglər eləyirlər. Əvəz Zeynalı, sən çörək biznesinin, çörək monopoliyasının, un monopoliyasının, dəyərman monopoliyasının Kemaləddin Heydarovun əlində olduğunu bilirsən, amma Kemaləddin Heydarovun əlindən hər şey alınıb, bunu da tamaşaçılara elan edeyim. Bu adamın əlindən dəyərmanlar alınıb, bu adamın əlindən bütün səlahiyyətlər alınıb, bu adamın artıq heç bir səlahiyyəti yoxdur. Çıxın o zaman elan edeyim. Çıxın o zaman elan edeyim. Çörək zavodlarını deyil alıblar, nə bilim, bilmirəm. Kemaləddin Heydarovun yanında deyiləm. Onun yanında olan adamlardan da hər hansı birisi gəlib danışmır bizdə. Amma Kemaləddin Heydarovdan çox maraqlı informasiyalarımız olacaq. Əziz tamaşaçılar, Müdafiə Nazirliyində nə baş verir? Bugün bir general getdi. Ardınca bir polkovnik getdi. Bizim dərdimizə baxın, sən Allah. Biz, Azərbaycanda müstəqil media filan yoxdur. Mən bəzən bunu deyəndə zaman-zaman əsəbləşirdim. Yəni, müstəqil media filan yoxdur, biz varıq. Danışa bildiyimiz qədər danışacaq. Oradan kəsiləndə danışmayacaq. Ya burada oturub çərləyəcək, ya gedib bir yerdə çərləyəcək. Zaten çərləyəcək yaşımızdayıq. Artıq ağrıların gəldiyi zamandır. Ağrıların gəldiyi yaşdır. Nə baş verir Müdafiə Nazirliyində? Gerçəkdən tərtərə görədimi bu həbslər? Məndə olan biz elə verdik, bütün mediada tərtərə görə, tərtər işinə görə həbs olundu, verdilər, amma çox ciddi mənbələrin, çox ciddi bilgili mütəxəssislərin dediklərinə görə burada tərtər işi yoxdur, bunun tərtər işindən əlaqəsi yoxdur. Bir ölkənin Müdafiə Nazirliyində 100 milyonlar havaya sovurulur, əziz tamaşaçılar, 100 milyonlar. Bugün bir tamaşaçımızın, Yusif Uvzalın məktubunu oxumuşam. Prezidentə, Məhərrəm Əliyevə və Əli Nağıyevə göndərilən məktubdur. Və burada bu vətəndaş nə istəyir, aralarında nə var, iş görüblər, bir-birinin faizi var. Məni o əlaqədar etməz. Məni o tamaşaçı kimi yazmışdı vətəndaşın məlumatını mətbuata ictimailəşdirdim. Amma baxın, bütün işlərdə Müdafiə Naziri Zakir Həsənova 10%, Nəcməddin Sadıxova 10%, Maliyyə İdarəsinin rəisinə 2%, Tikinti İdarəsinin rəisinə 2%, Tikinti İdarəsinin rəis müavininə 1%, Mənzil İstismar İdarəsinin rəisinə 2%, Mənzil İstismar İdarəsinin rəis müavininə 1%. Həb belə şey mi olaraq? Həb belə şey mi olaraq? Mərət qalsın sizin idarəniz. Həb belə şey mi olaraq, qardaş? 10% nədir? Niyə Nəcməddin Sadıxova 10% verilməlidir? Niyə Müdafiə Nazirinə 10% verilməlidir? Niyə ona 1%, buna 2%, nə bilim, Qədir Nəsibov Qədirə 7,5%, 8%? Niyə, qardaş? Niyə?
mənə gelə demeyin ki, Əvəz Zeynalı özünü niyə öldürürsən? Gelə mənə demeyin ki, ay Əvəz Zeynalı, niyə təəccüflənirsən? Axı burada təəccüflü nə var? Təəccüflənir əziz tamaşaçılar. Bir olar, iki olar, üç olar, dörd olar, beş olar. Əbu, hamı belə olmaz. Ay kişi, bunun biri dəli, bunun ikisi dəli, bu qırılmışın hamısı dəli. Necə olur, əskərin, şəhidin, vətənin, vətənin təhlükəsizliyinin, vətənin sərhəddinin pulları necə paypış oluna bilər? 10%, 10%, 5%, 3%, 1%, kimin pulunu bölüşdürürsünüz siz? Dövlət Təhlükəsizlik Xidməti bu informasiyaların hamısını ciddiyə almalıdır və Zakir Həsənov, lütfən, lütfən istifa verin, gedin, nümunə göstərin, gərək sizi gəlsinlər. Dövlət Təhlükəsizlik Komitəsinin qara maskalıları aparsınlar. Mən burada Zakir Həsənovun baş köməkçisinin, qardaşının dəllallıq etdiyini və bu dəllalın Müdafiə Nazirliyindən uzaqlaşılan adamları pul qarşılığı aldatdığını dedim. Və mən deyəndən sonra gəldilər ki, Əvəz Zeynalı onu çıxartsın, pulumuzu qaytaraq. Sonra bir də danışdım, bir də gətirdilər, paşa-paşa dostların pulunu verdilər. Nətər eləyək, yaxşı. Atan atana, aldadan aldadana, fırıldaq gələn, fırıldaq gələnə belə dövlət nizamı olmaz ki. Nə baş verir Müdafiə Nazirliyində, əziz tamaşaçılar? Nə baş verir? Müdafiə Nazirliyində baş verən adı nədir? Sizdir. Generallar pul uğurluyur, əskərin, vətən təhlükəsizliyinin, sərhəddin puluna xəyanət olunur. Bu bilirsiniz nədir? Bu dəhşətdir.